Salameci dostlar, ben Ballı bugün size canlıların ortak hususiyetleri hakkında danışmak isterim. Eminim ki öğrendiklerim sizin için de maraklıdır. Yadınızdadırsa öten görüşlerimizde canlılar hakkında danışmıştık. Bugün ise onların bacarıklarını, kabiliyetlerini sizinle birlikte araştırmak isterim. Hazırsınız? İlk önce hamımızda olan görme kabiliyeti hakkında danışak. Hiç bilirdiniz ki hamımızın gözü olsa da ama görme kabiliyetimiz müxtəlifdir. Məsələn, səmada uçan şahinlərin gözləri çox uzaq məsafələri görə bilir. Bəs örümçəklər xırdaca gözləri ilə ovlarını necə görürlər? Və ya timsahlar bədənləri suya batsa da gözləri bayırda qalır. Bununla da onlar özləri suda olsalar da ətrafı görə bilirlər. Dostlar, görürsünüz, hər birimizin görmə qabiliyyəti müxtəlifdir. Lakin bu qabiliyyətlər bizim və onların yaşaması üçün ən uyğun və ən düzgün şəkildə yaradılmışdır. Necə də maraqlı və düzgün yaradılmışdır, elə deyilmi? Sizcə bütün canlıların onlara uyğun olan görmə qabiliyyətini kim vermişdir? Dostlar, bəs sizcə timsah, şahin və hörümçək onlar necə görmək lazım olduğunu özləri müəyyən edirlər? Bu sualları siz də mənim kimi düşünüb cavablandıracaqsınız. Canlılarda olan bu qabiliyyətlər bununla da bitmir. Odur ki, gələn görüşlərimizi gözləyin. Sağ olun dostlar.